Bugün İsveçin Malmö şəhərində 68-ci Avroviziya mahnı müsabiqəsinin birinci yarım finalı baş tutacaq. Birinci yarım finalda 15 ölkə çıxış edəcək və onlardan 10-u əsas finala vəsiqə qazanacaq. Azərbaycan təmsilçiləri də bugün çıxış edəcəklər. Ölkəmizi yarışmada Fahri və İlkin Dövlətov özünlə apar mahnısı ilə təmsil edəcək. Onlar səhnəyə 12-ci çıxacaqlar. Qeyd edək ki, ikinci yarım final mayın 9-unda keçiriləcək. Final isə mayın 11-ində baş tutacaq.